Ruben Vardanyan Rusiya vətəndaşlığından imtina edib. Bunu Rusiya Prezidenti Vladimir Putin Valdai Beynəlxalq Diskusiya Klubunun plenar iclasında bildirib. Putin Qarabağın keçmiş liderlərinin həbsi ilə bağlı suala cavabında bildirib ki, Azərbaycan rəhbərliyinin bu məsələdə humanitar mövqedən çıxış edəcəyinə ümid edir. Qeyd edək ki, Ruben Vardanyan 27 sentyabr 2023-cü il tarixində saxlanılaraq ittiham elan edilməklə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb olunub. Məhkəmə qərarı ilə haqqında 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Bunlar 10 illiklər boyu davam etdi. Deməliyəm ki, burada heç bir sir açmıram. Biz dəfələrlə son 15 il ərzində erməni dostlarımıza təklif etmişdik ki, güzəştə getsinlər. Hansı güzəştə? Azərbaycana Qarabağ ətrafındakı 5 rayonu qaytarsınlar, 2 rayonu özlərinə saxlasınlar və bu şəkildə Ermənistanla Qarabağ arasında ərazi təmasını saxlasınlar. Lakin bizim Qarabağlı dostlarımız hər dəfə bizə deyirdilər ki, yox, bu bizim üçün müəyyən təhdidlər yaradır. Biz isə deyirdik ki, qulaq asın. Azərbaycan böyüyür, iqtisadiyyat inkişaf edir. Bu, neft-qaz çıxaran ölkədir. Əhalisi 10 milyondan çoxdur. Gəlin potensiallarınızı müqayisə edək. Nə qədər imkan var, gəlin güzəş yolu tapaq. Biz öz tərəfimizdən əmin idik ki, BMT Təhlükəsizlik Şurası çərçivəsində müvafiq həlli tapacağıq. Laçın dəhlizinin təhlükəsizliyinə zəmanət veririk. Bu ərazilərdə yaşayan ermənilərin təhlükəsizliyinə zəmanət veririk. Bizə dedilər ki, yox, biz buna gedə bilmərik. Bəs onda nə edəcəksiniz? Mübarizə aparacağıq, deyə cavab verdilər. Yekunda məsələ 2020-ci il silahlı toqquşmasına gətirib çıxardım. O zaman da mən dostlarımıza və həmkarlarımıza təklif etdim. Yəqin ki, Prezident Əliyev məndən inciməz. Müəyyən məqamda razılıq əldə olundu ki, Azərbaycan qoşunları dayansın. Mən düzünü deyim ki, o zaman məsələnin həll olunduğunu düşündüm. İrəvana zəng elədim. Lakin Ermənistan tələb etdi ki, Azərbaycan Qarabağın tutduğu müəyyən ərazilərdən geri çəkilsin. Mən onlara dedim ki, bir neçə gün sonra Azərbaycan Ağdam rayonundakı möhkəmləndirilmiş cəbhəni mühasirəyə alacaq və bununla hər şey bitəcək. Siz başa düşürsünüz? Dedilər, bəli. Nə edəcəksiniz? Cavab verdilər ki, vuruşacağıq. Nəticədə hər şey alındığı kimi baş verdi. Yekunda biz Şuşadan sonra Azərbaycanla razılaşdıq ki, hərbi əməliyyatlar dayandırılsın. 2020-ci ilin müvafiq bəyanatı imzalandı. Bu bəyanat hərbi əməliyyatların dayandırılması və bizim sülh məramlarımızın yeridilməsi haqqında idi. Ermənistanın Qarabağı Azərbaycan ərazisi kimi tanıdığını və məsələnin bununla bitdiyini qeyd edib, Ermənistanın Qarabağ statusu məsələsini həll edib. Qarabağ rəsmi olaraq Azərbaycanın tərkibinə keçib. Ermənistan Qarabağı Azərbaycan ərazisi kimi tanıyıb, deyə Putin qeyd edib.